Ərazilərimizin işğaldan azad edilməsi Ermənistanın iqtisadiyyatına sarsıdıcı zərbə vuracaq. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin proqnozuna görə işğalçı ölkənin ixracının kəskin azalması ümumi valyuta gəlirlərinə ciddi təsir göstərəcək. Ermənistan Cənubi Qafqazda həm coğrafi, həm də mal və məhsulların çeşitliyi nöqteyi nəzərdən arxa sıralardadır. Aparılan rəsmi tədqiqatlar göstərir ki, Ermənistan 19 adda məhsul ixrac edir. Bunların da böyük bir hissəsi qızıl və misin payına düşür. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Nicat Hacızadənin sözlərinə görə, sirr deyil ki, Ermənistan ixrac etdiyi təbii sərvətlərin əsas hissəsini qədim torpaqlarımız olan Kəlbəcər və Zəngilanda olan yataqlarımızdan əldə edir. İşğalçı ölkə torpaqlarımızı itirməklə həm də iqtisadiyyatına da böyük zərbə vurur. Azərbaycan dövlətinin nəzarətinə keçdikdən sonra Ermənistanın 19 nomenklatura kodundan artıq 5-i 3-5 ara intervalında sıradan çıxacaqdır. Bu deməkdir ki, Ermənistanın qiymətli metallar və o cümlədən qızıl mis ixracında kifayət qədər azalma baş verəcəkdir. Təhlillər həmçinin onu göstərir ki, Ermənistanda səfərbərlik çərçivəsində çağırılan insanların bir çox hissəsi mədən sənayesində çalışanlardır. Bu da o deməkdir ki, qarşıdakı aylar ərzində Ermənistanın bu istiqamətdə əmək kapitalında da kifayət qədər azalmalar baş verəcək. Və bu azalmalar həm onların əldən çıxan resurslarına görədir, onlara mənsub olan şəxslərin bu döyüşlərə çağırılması və onların çoxlu sayda itkilər verməsi, onu göstərir ki, Ermənistan qarşıdakı müddətdə böyük üstünlüyə ümumdaxili məhsulunda, vergi toplanmasında və ixrac ticarətində azalmalara əmək resursları nöqteyi nəzərdən deməli baş verəcəkdir və bu da təbii ki, onları da azalmaya gətirib çıxardacaqdır. İxracın azalması isə Ermənistanın ümumi valyuta gəlirlərinə kifayət qədər təsir göstərəcək. Ölkəmizə gəldikdə isə qeyri-neft sektorunda qızılın önəmli payının olduğu göz önündədir. Qızıl ixracı yanvar-sentyabr aylarının statistikasında ikinci, sentyabr ayında isə birinci yeri tutur. Torpaqlarımızın işğaldan azad edilməsi isə həm də gələcək illərdə qızıl ixracımızda artımların olacağından xəbər verir. Ülviyə Kamran, Rüfət Əliyev, İTV Xəbər.